saatler vurdun maşını mı? De, buraya uşaqlar bu. Tanış uşaqlar, maşın deyil, imam haqqı deyil, Quran adına deyil. Çöre haqqı maşın deyil, görmür həmən deyil ora. Görmür həmən deyil, dal deyil darvazıya. Rolu bu, rolu buranda dalını oynayır axı. Daha yazıb ki, qabağa ver. Allah, bir maşını mən dala dala verim, çıxarda bilmirəm. Hə, indi nə qayracaq? Verdim qabağa. Görmür ama mən sizin yazılarınızı nə görürəm? Nə qayracaq? Pisa, her şey tamamdır. Gördün az necə çıxartdım. Düzətdi axırı ki. De, qorxdum ki buramdan, ha. Allah ne keşey yemeği Allah. Simpatiş ne? Maşını apardı. Kilitləmişəm maşını. Maşınları, saçıma barın tünütlər ağırıb böyürü. Gəlin uşaqlar. iPhone'u dək gəlin. Allah'ım, nəyi günahım?